Bugün mən istərdim psixoloji xəstəliklər haqqında məlumat verim. Ən çox geniş yayılmış psixoloji xəstəlik panik atak haqqında istərdim az da olsa izləyicilərə məlumat verim. Çünki hal-hazırki dövrdə panik atak ən çox geniş yayılmış psixoloji pozulmadır. Buradan bildirmək istərdim ki, panik atak nevroloji xəstəlik deyil. Panik atak psixoloji pozulmadır. Panik atak anidən ürək sıxılması, sinə hissədə yanğı, boğulma hissi, qarında ağrı, boğazda düyün əmələ gəlməsi, nəfəs almanın tezləşməsi, boğulma hissi, əllərdə, ayaqlarda uyuşma və s. kimi simptomların özünü göstərir. 15 dəqiqə və ya 45 dəqiqə də çəkə bilər. Bir gün ərzində bir neçə dəfə, yəni bu tutmalar baş verir. Yaxşı olar ki, bu halları özündə görən insanlar düzgün mütəxəssis seçsinlər. Çünki bizə bəzən gəlib müraciət edəndə bir çox antidepresantlar qəbul edirlər. Onda artıq müalicənin gedişatı da daha da çətinləşir. Amma birbaşa düzgün mütəxəssis seçəndə biz panik atakı daha asanlıqla çox gözəl, yüksək səviyyədə müalicə edirik. Hal-hazırda yəni bizdə müalicə metodunda transkranial aparatımız var ki, yeni aparatdır. Azərbaycanda hələ ki bir tək bizdədir, bizim klinikadadır. Bu aparatla da çox gözəl müalicə irəli sürürük ki, bu da insanlarda yüksək nəticə verir. Aparat haqqında da qısa da olsa məlumat verim. Aparatımız deməli panik atak, depressiya, özgüvənsizlik hissi, özünə qapanma, şizofreniya xəstəliyi, damarlarda tıkanma, migren, baş ağrıları, autizmli uşaqlarda çox gözəl təsir edir müalicəsi. Bir də buradan söyləmək istərdim ki, bizim müalicələr sırf kognitiv davranış terapiyasından getmir. Həm aparat, NLP, nevrolinqvistik proqramlaşdırma, MNCA terapiyalarda həyata keçiririk.